2 üstü 3 ifadesi verilibsə, onu 3 ədəd 2 kimi düşünə bilərik. Yəni 2 vur 2 vur 2. Başqa sözlə desək, 1 ədədini 3 dəfə 2-yə vururuq. Bunları hesabladıqda cavabda 8 alınır. Bunu əsasən hesablayaq. 2 üstü 2 nəyə bərabərdir? 1-i 2 dəfə 2-yə vurmalıyıq. 1 vur 2 vur 2 4-ə bərabərdir. 2 üstü 1 nəyə bərabərdir? 1 ədədini 1 dəfə 2-yə vurmalıyıq. 1 vur 2 2-yə bərabərdir. Belə bir maraqlı sual yaranır. Bu tərifə əsasən 2 üstü 0 nəyə bərabərdir? Bu haqda bir qədər düşünün. 2 üstü 0 ifadəsini necə hesablayardınız? Bu haqda bir qədər düşünək. Tərifə nəzər salaq. 1 ilə başlayırıq və qüvvətə göstərilən qədər əsası ona vururuq. Burada qüvvət 0-dır, yəni 2-yə vurmuruq. Burada sadəcə 1 qalır. 2 üstü 0-ın niyə 1-ə bərabər olduğunu anladınız? Bunu başqa formada ifadə edək. Fərqli əsasdan istifadə edək. Burada əsas 2 idi. İndi 3 əsaslı ifadə yazaq. Məsələn, 3 üstü 4. Bu 3 vur 3 vur 3 vur 3-ə, yəni 81-ə bərabərdir. Gəlin, bunu yazaq. Bu 81-ə bərabərdir. 3 üstü 3. 3 vur 3 vur 3, yəni 27-yə bərabərdir. 3 üstü 2 bərabərdir 9. 3 üstü 1 bərabərdir 3. Gördüyünüz kimi, hər misalda qüvvət bir vahid azalır. Burada 3 üstü 4, burada isə 3 üstü 3 hesablanılır. Qiymətlər necə dəyişir? 81-dən 27-yə getmək üçün onu 3-ə bölürük. Məntiqlidir. Çünki bunu hər dəfə bir vahid az 3-ə vururuq. Odur ki, 81-dən 27-yə getmək üçün 3-ə bölürük. Qüvvət bir vahid azaldıqda yenə 3-ə bölürük. 9-dan 3-ə getmək üçün yenidən 3-ə bölürük. Qüvvət 0 olduqda nə baş verir? Gördüyünüz kimi, hər dəfə qüvvət azaldıqda əsası 3-ə bölürük. Bu ardıcılığa əsasən 3-ü yenidən 3-ə böldükdə cavabda 1 alınır. Hər hansı bir ədədi 0 qüvvətə yüksətdikdə cavabda 1 alınmağı bir qədər qəribə görünə bilər. Lakin gördüyünüz kimi bunun səbəbini açıqladıq. Hər hansı bir ədədi qüvvətə yüksətdikdə əsasda yazılan ədəd qüvvətdəki miqdarda 1-ə vurulur. Odur ki, burada 1-i 3 dəfə 2-yə vururuq. Ardıcılığa əsasən, qüvvət bir vahid azaldıqda əsası bölürük. Gördüyünüz kimi, 2 üstü 0 1-ə bərabərdir, 3 üstü 0 1-ə bərabərdir. İstənilən ədədi 0 qüvvətə yüksəltdikdə cavabda 1 alınır. İstənilən ədəd, məsələn, A ədədi 0 qüvvətə yüksəldildikdə cavabda 1 alınır. Sizə maraqlı bir sualım var. Burada A ədədi 0-dan fərqli bir ədəddir. Bunu bir qədər qəlizləşdirək. 0 ədədini 0 qüvvətə yüksəlsək cavabda nə alınar? 0 üstü 0 nəyə bərabərdir? Bu üsuldan və bu üsuldan istifadə edək. 0 üstü 0-ı hesablasanız fərqli bir cavab alacaqsınız. Bu üsulda cavab 1-ə bərabər olacaq. Burada isə 0-a bölmə olduğundan ifadə qeyri-müəyyən olacaq. 0 üstü 0 ifadəsinin qiyməti haqda bir qədər düşünün.